ki, dayım oğlunun bulçası burada yoktu. Onun pulunu heç kim yiyemez. Burnunuzun iki deşiğinden gelecek. Dayım koyun, ne oğlunlar kara torpağın altında yatırsın. O kimdir ki? O yaşlı bir tekiliş eliyim. O kimdir beni çekir? Tekiliş eliyim. Al telefonu bak. Ben özümü çekirim. Al telefonu bak, o kimdir beni çekir? O benim işimdir. Niye çekir beni? Deyirəm benim işimdir. Neyim siyadan çekir beni? Siz elə hamını çekirsiniz. Biz özü görüş biz işimizə çekirik. Sakitçə işinizlə məşğul olun. İşimizlə məşğul olun. İmkan versəz işimizlə məşğul olun. Heç kim gəstə. İmkan versəz biz işimizlə məşğul olun. Sizin borcunuz vətəndaşa xidmət eləməkdir. Bizdən ötürü maaş alır, sayda bir dəfə. Çox oldu, abi deyəcəm. Mən ürəyimdən Allah Resulü yaşa bilərməyəsiniz. Nə təhqir eləmirəm, nə tənqid eləmirəm. Əcəb edin. Mən də beləcəm. Zadə Əli 2021-ci ildə Oxu şirkətinə yaxın ailə dostumuz Günel Cəbiyev Ansari nəticəsində qoşulmuşuq. Yəni özlərinin yaşadıqları həyatın, sürdüyü avtomobillərin, yəni burdan aldıqlarını, yəni biz də yaxşı yaşamaq üçün, hətta mən tələb olduğum üçün təhsil haqqımı bura qoydum. Yəni sonradan buranın dələduz maliyyə piramidası olduğunu bilmirdik. Daha sonradan Xəyal Yəhəyev etiraf etdikdən sonra televizor vasitəsilə öyrəndik. Yəni pullar bir müddətdən qoşulduqdan sonra, bir müddətdən sonra verilmirdi. Yəni nəqləşdirmələr baş tutmurdu. Yəni biz də müraciət eləyəndə səbirli olun, bir jiyə çıxırıq. Bir jiyə çıxdıqda hər kəsin pulu yüksək bir neçə qatdan artacağından sonra veriləcək. Yəni ondan sonra Xəyal Yəhəyevin tutulduğunu gördük televizor vasitəsilə. Mənim ora, yəni orada hər bir kəs yeni bir nəfər gətirməli idi ki, yəni ondan da ona 15% və gündəlik qazanclar gəlsin. Mən də öz nəfərimi gətirdim. Yəni onun yatırımından sonra şirkət bağlandıqdan sonra həmin nəfər pulu məndən tələb etdi. Mən də bankdan kredit götürərək həmin nəfərimin pulunu faizi ilə qaytarmışam. Yəni mən hal-hazırda bir ildir kreditimi ödəyirəm. Bundan sonra bir ildə belə ödəyəcəyim. Nə qədər kredit ödəyirsiniz? 525 manat. Siz ümumiyyətlə nə qədər zərər çəkmişsiniz? Yəni ümumilikdə nə qədər məbləğ sizə baxdınız? 9742 dollar. 10 min dollara yaxın. Bu nə vaxt olub? 2021-ci ildə? 2021-ci ildə noyabrın 17-ci Xəyal Yəhəyevin televizor vasitəsilə tutulduğunu gördükdən sonra biz də şikayət edənlərə qoşulduq. Hər biri hələ də boş vədlər verirlər ki, bir jəyə çıxacaq. Bir jiyə çıxacaq, bir jiyədən qaytarılacaq. Şimki şikayət edir, kiminki əlində zərər çəkmiş qərar var, onların heç birinin pulu ödənməyəcək. Kimki şikayət etmir, onların pulu ödəniləcək. Hətta şirkət noyabrın 17-sində Xəyal Yəhəyev və Gülarə Abdullayev tutulduqdan sonra yanvar ayında bizlər hər kabinetə 3 dollar, 5 dollar, 10 dollar rütbəyə əsasən kabinet pulları ödürdük. Elə zərər çəkənlərimiz var ki, yanvar ayında şirkət bağlanıb və İşçilərə tutulduğu harda şirkət rəhbəri. Birja Telegram, onların okus.uk Telegram səhifələrini işlədən İlqardır, Kənan Mustafazadədir və digərləridir ki, yəni təzyiqlər göstərirlər, vədlər verirlər, hətta məhkəmə prosesində gəlib bizə təzyiqlər göstərirlər. Bizim xahişimiz odur ki, məhkəmə prosesinin bir həftədə bir dəfədən iki dəfəyə çevrilməyidir ki, yəni tez bitsin, vəkillər gec gəlir, elə olur ki, vəkillər bir gün gəlmədiyi görə məhkəmə prosesi baş tutmur, bayramlar olur. Ona görə xahiş edir ki, məhkəmə prosesi həftədə iki dəfə olsun. O qarşı tərəfdə neçə nəfər cəlb olunub məsuliyyətə? 3 nəfər, Xəyal Yəhəyev, Gülarə Abdullayeva, Yeganə Məmmədova. Qoşulma, sifdə bizə bura qoşulduqda birgə olduğunu bildirmədilər. Mən iyun ayında elə bir 18 yaşım tamam olduqdan sonra Günel Cəbiyeva və bacısı Vüsalə Cəbiyeva məni ofisə apardıqda, orada özünü mənə Aytən kimi tanıdıb, sonradan məhkəmə prosesində əsl adın Aytəkin olduğunu bildim. O xanım mənə dedi ki, yəni belə bir yatırım edirsən, nə qədər yatırım etsən, üstünə 50% gəlir, orada birja falan demədi. Biz ora bank kimi təqdim elədilər ki, biz bankıq, yəni orada yəni bu yatırımın bu qədər edirsən, 60 gündən sonra, 2 ay müddətdən sonra 100 dollar yatırsan, üstünə 50 dollar faiz gəlir. Bəs əvvəllər heç xeyir görürdünüz? Yəni əvvəllər xeyir görürsüz deyəndə mən oradan 25 dollar pul götürmüşəm yatırımdan oktyabr ayının 4-ü. 25 dollar pul götürmüşəm. Hətta orada bəlli bir rütbədən sonra öz dinlərində ekspert pro rütbəsindən sonra pensiyaya çıxırdılar.
təqaüdə həftələrinə 2000 dollar reklam pulu verirdilər. Yəni ora artıq nəfər gətirməyə ehtiyac yox idi. Onlardan qazanırdılar. Yəni onlar qazanırdı deyəndə bizim pullarımız idi. Həftəyə 2000 dollar nəqdləşdirirdilər. Yəni üçə 2 ilə yaxındır ki bizim pullar, yəni 10000 dollara yaxındır ki mənim pulum ordadır. Yəni günü-gündən, yəni pulun dəyəri orada ölür. Yəni heçsini eləmək olmur. Bilmək olmur ki, bu proses nə qədər uzanacaq. Baxşaliyev Aygün. Bəli. Şikayətiniz, tələbləriniz. Deməli, bizim bu Ramida ilə bağlı şikayətimiz. Artıq 4 aydır məhkəmə prosesi başlayıbdır. Hələ ki, heç bir nəticə yoxdur. Heç bir zərər çəkənə maddi zərər ödənilməyibdir. Və bizə bunlar söz verdiyi kimi, Kərim Mustafazadə, Hacı Məhəmməd oğlunun tutulması ilə bağlı söz vermişdilər ki, yəni məhkəmə prosesinə kimi həbs olunacaqdır. Artıq yerini bilirik, tutulub. Deməli, Bakı Şəhər Baş Mütəşəkkil İdarədə istintaq aparılır. Axtarışı isə 37 saylı Xətai rayonundakı 37 saylı polis bölməsində axtarışı ilə bağlı. Deməli, bizə məlumat verilib də. Amma hələ ki, heç bir nəticə yoxdur. Və Kənan Mustafazadədən başqa da Rəfa Təşdəmiroğlu, Təşdəmirov və İlqar İlqar Qasımov. Deməli, bunlarla da barədə axtarış elan olunub da, hələ ki, heç bir nəticə yoxdur. Çünki əsas, deməli, bunların adı hallanır və bu mütəşəkkil dəstə haradasa bir 30-40 nəfər təşkil edilir. Və bizim də tələbimiz odur ki, məhkəmə prosesində bunlar, deməli, istintaq yenidən, deməli, nəticə versin, yenidən deməli, baxılsın. Çünki bizdə məhkəmədə belə bir problemlər yaranır ki, həbs olunmuş, təqsirləndirilən şəxslər, hamısı da bizim üzümüzə dirənib deyir ki, bizə pul verməmişsiniz. Yəni, ona görə də xahiş edirik ki, obyektiv şəkildə aparılsın və işi də uzana-uzana gedir. Yenidən 45 günlük məzuniyyət elan olundu, məhkəmə prosesinə ara verildi, o da bizə sərf eləmir. Çünki artıq onsuz da ki, biz il yarım da əziyyət çəkirik. Dəfələrlə hüquq mühafizə orqanlarına, dövlət qurumlarına dəfələrlə müraciət eləmişik. Mehriba xanımın qabında da olmuşuq, Fadə Ələsgərovun qabında olmuşuq, Kamran Məlimin qabında olmuşuq, Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyevin zərəflarının. Yəni, hələ ki, heç bir nəticə yoxdur. Heç bir bizə dəymiş zərər ödənilir. Bunlar bizə təqdim olunmuş, dövlət reislərindən keçirmiş, Vergilər Nazirliyi tərəfindən vermiş Xəyal Yahiyev Xanışoğlu vəzifəli şəxs qismində. Sonra isə Rafael Təşdəmirov var burada. Bir şey deyək, onu da göstərəcəm onun sənətini. Bu da vergi sənətidir. Böyəni isə burada gördüyünüz kimi qeyd olunubdur. Rafael Təşdəmirov. Taşdəmir oğlu tərəfindən qeydiyyata alınıbdır. Azərbaycan Respublikasının Vergilər Nazirliyi tərəfində təsdiqlənibdir. Sonra isə Abdullayeva Gülarə Qulu qızı, bu da vergi sənətidir. İnsaksiz şirkəti Məhdud Məsuliyyət Cəmiyyəti olaraq dövlət reislərindən keçibdir. Bunlar vəzifəli şəxs olmasına baxmayaraq, hal-hazırda özündə 308-113 maddələri qərar tutmur. Biz də bununla bağlı indi müraciətimizi Fuad Ələsgərova bildirəcəyik ki, nə səbəbdən baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində istintaq aparıldığında bunlara vəzifəli şəxs vəzifə səlahiyyətindən sui-istifadə, vəzifə saxtakarlıqları maddələri qoyulmamışdır. İndi bunlar hal-hazırda Şilsaksız Qlobal Məhdud Məsuliyyəti Cəmiyyəti adı altında yenidən vətəndaşları aldadırlar. Baxın, görürsünüz, 5 oktyabr 2022-ci il tarixində dövlət qeydiyyatından keçmişdi. İnsaksiz indi hal-hazırda Şilsaksız kimi, qlobal məhdud məsuliyyəti kimi, təşkilat kimi hal-hazırda fəaliyyət göstərir. Həmin mütəşəkkil dəstə nümayəndələri buradadılar. Adları çəkilən Nəcəbova Kəmalə Cəlal qızı, Taşdəmirov Rafael Taşdəmiroğlu, Qasımov İlqar, Mustafazadə Kənan Hacı Məmməd oğlu özünü bildirmədən, bəlli eləmədən bu lokal şəbəkələri, Pramida sistemini sosial şəbəkə platformalarında yenidən reklam edir. Amma halbuki Kənan Mustafazadə Hacı Məmməd oğlu axtarışdadır. Biz bununla bağlı müraciət eləmişik Daxili İşlər Nazirliyində Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə Emil Hüseynova. Orada bizə dedilər ki, artıq az qalıbdır Kənan Mustafazadə təhvil veriləcəkdir istintaqa. Artıq üstündən 1 il 4 ay keçməyinə baxmayaraq Kənan Mustafazadə hələ də istintaqa təhvil verilməmişdir. Biz bununla bağlı indi hal-hazırda
Fuad müəllimin qəbuluna gəlmişik ki, bununla bağlı daxili axtarışdan çıxarılsın, artıq bunu beynəlxalq axtarışa versinlər. Çünki bizim qulağımıza gələn bəzi məlumatlara görə Mustafa Zahidə Kənan Hacı Məhməd oğlu 21 noyabr 2021-ci il tarixdə Ukraynanı neytral zonu olaraq, yəni tərk eləmişdi, Azərbaycan Respublikasından çıxmışdı. Bu da vergilər sənətinin reyestrindən çıxmış İnsaksiz şirkətinin VN-i. Hal-hazırda siz özünüz də burada görürsünüz. Bu VN-i yazdığımıza texas.gov saytından çıxır. Yəni, bunlar hamısı realdır. Burada, yəni, haradasa biz belə düşünürük ki, məmur özbaşınalıqları da var. Çünki bu özbaşına ola bilməzdi ki, bunlar həm vergi ödəyicisi olsunlar, həm Pilusdakı Azur Biznes Mərkəzində o boyda prestiji olan bir, necə deyim, mərkəzdə, qənimətlər parkının yanında hətta belə bir şirkət fəaliyyət göstərdibdi. Yəni buna kim göz yuma bilərdi? Bu qədər vətəndaşı aldadıblar. Biz hal-hazırda zərər çəkmiş qismində 216 nəfər olmağımıza baxmayaraq, burada quruma şikayətçiləri də var. O quruma şikayətçiləri artıq biz təsbit eləmişik, bilirik ki, kimlər quruma şikayətçilərdir. Bunlar məqsədli şəkildə biz artıq məlum etmişik ki, məhkəmə istiqamətini digər istiqamətə yönləndirmək istəyirlər. Məsəl üçün, bunlar planlanmış ola bilərlər ki, bu bizim düşüncələrimizdir. Amma yenə də deyirəm, bunlar məsul şəxslər olubdur. Gəlib ittiham aktında özlərinə qərar tutmuş olan bəzi adlarını indi buradan deyəcəm. Babayeva Bahar Nadir qızı, Nəcəbova Kəmalə Cəlal qızı, Fətəliyeva Aytəkin Rəhman qızı, sonra Ələkbərov Ruhim Məmməd oğlu, sonra isə kim var idi orada? Paşayeva Humay, İmran qızı, yəni bunlar hamısı zərər çəkmiş qərarında zərər çəkmiş kimi tanılır. Halbuki bunların orada heç bir maddi vəsaitləri yoxdur. Bunlar bugünkü günü quruma şikayətçi qismində ittiham aktında özlərinə yer tutmuşlar ki, Xəyal Yahiyeva, Məmmədova Yeganəyə və digər adları hallandıran, təqsirləndirilən şəxslərə bəraət qazandırsınlar. Xanlı Natib Tahirov. Mən də 2021-ci ilin iyul ayında qoşulmuşam, bu şirkətə dəvət olunmuşam tanışım tərəfindən və pulumun geri qaytarılmasını istəyirəm. Necə qoşuldunuz? Tanışım Babayeva Afət Nuhu qızı tərəfindən. Çünki mən çox uşaqlı ailəmiz böyükdür, yəni tək işləyən mən də hal-hazırda təqaüdçü adamam. Yəni, mənə sözlər verildi, hal-hazırda heç bir yerdə yerinə yetirilmək. Axtaran var, neytiran var. Orada yəni, tutulanlardan başqa digərləri də var. Yəni, İsmailov Müslümdür, Babayev Bahardır. Hal-hazırda ki, əlbəl onlara şəxsən $1,400 məbləğində bir və $4,000 məbləğində pul ödəmişəm. Onlar üzrə çıxmasını istəyir. Prezident administrasiyasına Fadir Əsgərovun qəbuluna gəlmişik, bizi qəbula buraxmırlar. Niyə buraxmırlar? Buraxmırlar ki, artıq qəbulda olmuşsunuz, haqqınızı, yəni, gedin başqa yerdə tələb edin. Hətta bu dəqiqə bizi burada, yəni, təzyiq göstərirlər ki, dağıdır. Sivil formada polislər də göndəriblər, yalnızca çəkiliş edin, görün nə qədər polis yığıblar bura. Nə qədər polis yığıblar bura, nəyə görə? Biz cinayətkarıq, əksinə biz cinayətkarlara mübarizə aparmaq istəyirik. Ki, problemimizdən danışaq, dəfələrlə. Əvvəl, yəni, qadağa qoyurdular ki, 6 aydan sonra müraciət edəyəsiniz. Biz də gözlədik, 6 ay nədir, hələ 8 ayımız tamam olubdur. Hələ də qəbula yəni, keçə bilmirik. İndi problem nədir, bilmirik. Özümüz də görürsünüz ki, bu boyda... Yəni, biz zərər çəkənlərin sayımızdan çox polis işçiləri töküblər. Burada bəs siyasi, biz sözümüzü kimə deyək? Bu boyda işi görən dələduz dəstəsi rahat iş görə bilir, yenidən başqa-başqa şəbəkələr yarada bilir, bu boyda Azərbaycan Respublikasında hoqqalardan çıxa bilir. Buna təzyiq göstərən yoxdur, qarşısına alan yoxdur. Biz zərər çəkənlər bir dənə qəbula keçib sözümüzü deməyə burada qadağan qoyurlar. İndi siz gən qəbulu görə niyəcəklər? Onda biz gedək Avropa Məhkəməsinə, başqa ölkələrə, başqa yerlərə şikayətimizi deyək. Biz elə istəmirik, biz Azərbaycan Respublikasının vətəndaşıyıq, dövlətimizə hörmət edən vətəndaşlar olmuşuq. Heç kimdən işimiz olmuyub. İndi gəlmişik burada bir kəlmə sözümüz deyək, indi bu qədər polisi töküblər ki, qəbula keçməyik. Nəyə, niyə görə, nə səbəbə, nə vaxta kimi?